إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد اعتكافون مقصدları birinci Qadir gecesini elde etmek yakalamak İkinci, Allah'la tək qalmaq, yəni imkan daxilində insanlardan qırılmaq, yəni belə ki, insanın Allah'la ünsiyyətinin hasil olması üçün və Allah'ı zikr etmək. Və üçüncü isə qəlbin islahıdır. Etikafın məqsədlərindən qəlbin islahı və qəlbin dağınıqlığını yığmaq, cəm etmək, insan bütövlüyü ilə Allaha yönəlməklə. Və həmçinin dördüncü, insanın tam şəkildə ibadətə ayrılması, namaz, dua, zikir və Quran oxumaq. Və həmçinin beşinci, orucu qorumaq. Yəni, ona təsir edən hər bir şeydən nəfsin istəklərdən və şəhvətlərdən orucu qorumaq. Və həmçinin məqsədlərdən altıncı, insan dünyavi işləri, hətta mubah olan işləri belə azaltması. Yəni, bir çox şeyləri etməyə qadir olduğu halda onları tərk etməsidir. Və bundan sonra etikafın hədəfləri. Yəni, insan etikafa girdiyi zaman hədəfi bəlli etməli. Çünki yəni, bu işin arxasında əzəmətli bir işdir. Yəni, böyük hədəflər vardır. Yəni, insanın da hədəfləri bilməsi onu daha yaxşı yerinə yetirməsinə, can atmasına və əldə etməsinə həris olur. Və bunlar da çoxdur. Onlardan birinci, yəni, ümumiyyətlə, insanın ibadət məfhumunu tətbiq etməsi. Yəni, etikaf edən insanın nəfsində həqiqi Allaha qulluq, ibadət məfhumunu yerləşdirir. Yaranmış olduğu uca bir işi həyata keçirmək üçün insanda vərdiş yaradır. Yəni, Allah-u Teala buyurur ki, وَمَنْ خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət etmələri üçün yaratdım. Və etikaf edən insan da özünü, vaxtını ibadətə həsr edən birisidir. Yəni, insan qiymətli vaxtını çox vaxt hədər edir. Və hətta mubah olan işlərdə itaətə, ibadətə niyyət etmədən keçirir və bir çox vaxtları, anları qəflətdə keçir. Yəni, xüsusən də bu dövrdə fitnələrin çoxaldığı, yəni insanı yayındıran işlərin çox olduğu bir dövrdə. Və etikaf edən insan da yəni, ilk başladığı zaman niyyətlə başlayır. Yəni, Allaha ibadətini aid edərək, ixlasla məsciddə qalır Rəbbinə ibadət etmək üçün, itaat etmək üçün və etikaf dövründə də müddət ərzində əsas onun işi Rəbbinin rizasını qazanmaq. Həm bədənini, orqanlarını və vaxtını da bu işə həsr edir. Namaz, fərz namazlar, sonra nafilələr, dua, zikir, Quran oxumaq və digər əməllər. Və eyni zamanda itaətdən yayındıran hər bir işdən də uzaq olur. Məclislərdən çəkinir. Hətta o məclislər mubah olsa belə. Əgər qardaşı ilə danışsa belə, yəni ehtiyac miqdarında və
ibadet olan işlerde danışır. Və bununla da insanda artıq ibadət məfhumu yaranır. Hansı ki, İbn Teymiyyə rahimehullah ibadətə tərif verərək demişdir ki, İsmun cəmi'un li kulli mə yuhibbuhullahu və yardahu minəl əqval vəl əməl əlbatinəti vəl zahirə. İbadət Allah-u Teala'nın sevdiyi və razı qaldığı zahiri və daxili söz və əməllərin ümumi adıdır. Namaz, zəkat, oruc, həc, əmanəti yerinə yetirmək, valideynlərə yaxşılıq etmək, qohumluq əlaqələrini birləşdirmək, əhdə vəfalı çıxmaq, yaxşını əmr etmək, pisdən çəkindirmək, qonşuya, yetimə yaxşılıq etmək, miskinə, yolçuya yaxşılıq etmək və hətta heyvanlara yaxşılıq etmək. Dua, zikir, qiraət, bütün bunlar hamısı ibadətdən sayılır. Və bütün bunlar hamısı Allahın və Rasulunun sevdiyi işlərdir. Və Allah qorxusu, dini Allaha aid edərək ibadət etmək və Allahın hökmünə səbr etmək, nimətlərinə şükr etmək, qəza və qədərinə razı qalmaq, ona təvəkkül etmək, onun rəhmətinə ümid bəsləmək, onun əzabından qorxmaq. Deməli, insan bu 10 gün ərzində yəni nəfsini ibadət məfhumunu həyata keçirməkdə vərdiş etdirir, buna öyrədir və bundan sonraki həyatında da artıq buna öyrəşmiş olur və bu ayəni tətbiqə çevirir. Ənam surəsi 162-163-cü ayələrdə Allah Teala buyurur ki, Qul inna salati və nusuki və məhiyyə və məməti lillahi rabbil aləmin. De ki, mənim namazım da, qurbanım da, həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Lə şərikə lə, ona heç bir şərik yoxdur. Və bizəlikə umirtu, mənə bu əmr olunmuşdur və ənə əvvəli müslimə və müsəlmanların ilkiyəm. Deməli, insan etikaf müddətində, yəni bacardığı qədər həm ümumi və həmçində xüsusi həyatını ibadət çərçivəsinə daxil edir. Amma bir çox insanlar, yəni diqqət yetirmir ki, yəni insanın hətta adi işlərini, əməllərini, mübah olan işləri çevirən, ibadətə çevirən niyyətdir. Ona görə niyyət yəni olduqca mühümdür. Yəni insan niyyət vasitəsilə mübah olan əməllər savaba və ibadətə çevrilir. Yemək, içmək və digər mübah olan əməllər. Məsələn, insan yemək yediyi zaman, içdiyi zaman ibadətə taqəti olması üçün yeyərsə, içərsə, artıq onun yediyi vaxt ibadətə sayılır. Və həmçinin evləndiyi zaman özünü haramdan qorumaq məqsədi ilə evlənməsi və bu da həmçinin ibadətə sayılır. Yəni, bu niyyət vasitəsi ilə yəni, əbədi qalan salih əməllərə çevrilir. Yəni, insan nəfsini bu formada yönətməklə onun bütün həyatı dəyişir. Necə ki, ayədə keçdiyi kimi, Qul innə saləti və nusuki və məhiyyəyə. Mənim bütün həyatım aləmlərin Rəbbi olan Allah üçün. Yəni, insan bütün həyatınız yəni, ibadətə, savaba, əcrə çevirə bilir. Və həmçinin hədəflərdən Qədir gecəsini yaxalamaqdır. Yəni, insan yəni, il ərzində çalışır, çabalayır və görürsən ki, bu günlər ərzində insan günaha da düşür, asiliyə və itaat içərisində də olur və həmçinin qəlbi bir çox vaxtı ibadət meydanından qafil qalır və bədən üzvləri asiliyə yönəlir və onun çiynində bir çox günahlar yüklənir, çoxalır. Bəzən bilərək, bəzən də bilməyərək. Amma müsəlman bir insan görürsən ki, çox vaxt istiğfar edir etdiyi günahlarına görə, Rəbbinə yönəlir. Və bu da yəni insanın xətaya düşməsi, insanın təbiətidir, halıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, Kullu bəni ədəmi xatta. Yəni, insan evladı günahkardır. Və xeyru xatta inə təvvabun və onların içərisində ən xeyirləri də tez-tez tövbə edənlərdir. Və ona görə xeyirli müsəlman tövbə edir davamlı şəkildə. Amma qafil insan isə bundan bu qədər xeyirləri itirir. Və buna görə də yəni etikaf da insanın
o qəflət yuxusundan ayılması üçün və Rəbbinin rızasını qazanmaq üçün böyük bir fürsətdir. Yəni, çünki bu həyatda insanı yayındıran işlər çoxdur, əyləncələr çoxdur. Elə bil ki, artıq insanın həyatında yaxşı işlər münkərə, münkər işlər yaxşı işlərə çevrilir. Və etikaf da insanın bu aylar ərzində etdiyi əməllərini, yəni hesaba çəkməsi üçün, nəfsini hesaba çəkməsi üçün bir fürsətdir. Və həmçinin onun boynuna, çiyninə yüklənmiş günahlardan xilas olmaq üçün bir fürsətdir. Yəni, Allah Teala'nın rəhmətindəndir ki, yəni belə bir mövsümləri buyurmuşdur, seçmişdir, ayırmışdır ibadət üçün, itaət üçün, hansı ki, bu günlərdə insan Rəbbinə yaxınlaşır və bu günlərdə Rəbbinə yaxınlaşmaqla günahlardan, asiliklərdən xilas olur və onlardan biri də elə Ramazan ayıdır və xüsusən də son 10 gecə və Qədir gecəsini əldə etmək, yaxalamaqdır. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mən qamə leylətəl qadr imanən və ihtisabən ğufirə ləhu mə təqədə min zəmbi. Yəni, kim Qədir gecəsini iman gətirərək və savabını Allahdan umaraq keçirərsə, onun keçmiş günahları bağışlanar. Keçmiş günahlar. Demək olar, bütün günahların bağışlanmasına səbəb olur əgər insan Qədir gecəsini, yəni faydalı keçirərsə. Deməli, insanın etikafda bütün keçmiş həyatını nəzərdən keçirməsi üçün və keçmiş həyatında etdiyi günahlara son qoyması üçün böyük bir fürsət vardır. Yəni, insan etdiyi böyük, yəni o günahlara düşünür və həmçinin ona qayıtmamağı əzm edir, tövbə edir, peşman olur və yalvarır ki, Allah Teala onu bağışlasın. Və xüsusən də bunu Qədir gecəsində və Qədir gecəsində yaxalanmağa ən layiq olan kimsələr, yəni etikafda olan insanlardır. Çünki etikafda olduğu zaman gecəni ayıq keçirir, ibadətdə keçirir. Çünki o, ümumiyyətlə, gün ərzində elə məsciddədir və gecələri də ibadətlə keçirdiyi üçün Qədir gecəsini yaxalanmağa daha yaxın olan və layiq olan kimsələrdir. Və insanın da Allahın məğfirətini, onun bağışlanmasını hiss etməsi, yəni ondan yəni bir çox günahların getməsinə və yüngüllüyü hiss etməsinə səbəbdir. Və yüngüllüyü də hiss etdiyi zaman insanda ibadətə, itaətə bir təkan yaranır. Yəni insan elə biləndə ki, artıq yüngülləşib, o yüngülləşmək, yəni günahlardan yüngülləşməsi onu ibadətə yönəldir. Və müxtəlif növ Allahın razı qaldığı əməlləri yerinə yetirməsinə yönəldir. Və daha çox savablar əldə etməsinə onu vadar edir, hansı ki, qiyamət günü tərəzisini yəni ağırlaşdıracaqdır. Və həmçinin hədəflərdən odur ki, məsciddə qalmaq. Yəni, insan etikafda, yəni hədəflərdən biri, məsciddə qalmağı öyrəşir, vərdiş edir. Yəni, elə bilir ki, insan etikafda qalmaqla nəfsini tərbiyələndirir. Necə? Məsciddə qalmaq lazımdır. Yəni, bundan sonraki həyatında. Çünki insan etikaf müddətində məsciddən ancaq zəruri ehtiyacları üçün çıxır. Yəni, artıq 10 gün onun üçün bir məşqdir. Nəfsini öyrədir Rəbbinin razı salan əməllərdə və həmçinin bununla eyni zamanda sonraki günlərində də məsciddə qalmağı öyrəşmiş olur. Və mərifətül mütə bi əhəmiyyəti bəqai fil məscid, yəni insanın etikafda olarkən, etikaf ərzində məsciddə qalmağın əhəmiyyətini bilməsi və bundan sonra məsciddə tez gəlməsi, əzandan əvvəl və bunları artıq bildikdən sonra, Ramazandan sonra da məsciddə həris olmasına səbəb olur. Məsələn, onlar daha çox ortaya çıxır qəlbləri məsciddə bağlı olmaqla, yəni hansı ki, bu barədə hədis də gəlmişdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, yəni 7 sinif insanlardan biri, hansı ki, heç bir kölgənin olmadığı bir gündə Allah-u Teala onları öz kölgəsində kölgələndirəcək və onlardan biri də Varacunun qalbu muallakun lil məsəci, qəlbi məscidlərə bağlı olan kişidir.
Və ikinci isə insan məsciddə qalmağın, yəni fəzilətini artıq bilir. Məsciddə qaldığı zaman namazdan sonra namazı gözləyir və bunun savabını əldə edir. Mələklər onun üçün dua edir nə qədər ki, namaz qıldığı yerdə oturur və dəst namazını pozmadan və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Salatun fi itri salatin, la ləğvə beynəhumə kitabun fi illiyin. Yəni, insanın namazdan sonra namazı gözləməsi, namazın arxasınca digər namazı gözləməsi və bu iki namaz arasında ləğv, yəni boş, lüzumsuz sözlər və hərəkətlər olmazsa, yəni onun illiyində yazılmasına səbəb olur, yəni böyük mükafatlar qazanmasına səbəb olur. Və həmçinin Allah Teala'nın qulu ilə sevinməsi. Fərəhullah əzə və cələ bittixadil müminin əl-məscid mavdina. Yəni, Allah Teala məscidi özünə bir məskən seçən quluna sevinir. Hansı ki, insan məscidə gəldiyi zaman məqsədi Allahı, Allahdır, Allahın rizasıdır və Allahı zikr etməkdir. Və sözsüz ki, bu da yəni, o kasıb, yəni ehtiyac sahibi olan qul üçün Allah Teala tərəfindən böyük bir nimətdir. Hədisdə gəlir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə buyurur. Mə tavaddana racun muslimu əl-məsəcidə lissaləti və zikri. Yəni, hər hansı bir müsəlman kişi məscidlərin birində namaz üçün və zikir üçün yerləşərsə, yəni özü üçün yer tutarsa məsciddə, illə təbəşbəşəllahu ləhu kəmə yetəbəşbəşu əhlül qaybi qaybi idə qadimə aleyhim. Yəni, Allah-u Teala onun üçün sevinir. Necə ki, bir insanın ailəsi o uzaq müddətdən sonra onların yanına gəldiyi zaman o ailə onun üçün necə sevinirsə, Allah Teala məscidə gələn qulu üçün bu cür sevinir. Yəni, deyirsən, de, təsəvvür elə necə də böyük bir dərəcədir. Amma oxşatmadan, bənzətmədən, inkar etmədən, təvil etmədən. Yəni, Allah Teala sənin yönəlməyini sevinir. Yəni, insanın bu kimi fəzilətləri bilməsi olduqca zəruridir, xüsusən də etikafda olan insanın. İdənə tu'tiyi dəfiən lil-istimra fi etikaf. Çünki insan bu fəziləti biləndə, yəni etikafda davamlı olmasına, etikafda və ciddi şəkildə Rəbbinin rizasını qazanmaq üçün çalışmasına səbəb olur. Və beləliklə də artıq digər savablar, əcirləri əldə etməsinə həris olur. Hələlik buna kifayətlənir. Allah-u Teala işləyib yaxşına tabi olanlardan etsin. Və sallallahu aleyhi Muhammed və alə alihi və sahbihi və səlləm.